Allah buyurur ki, və qəlilun min ibadiyyəş-şəkur. Bəndələrdən az qismi şükr eləyir, az bir hissəsi şükr eləyir. Keçmişlə bağlı naşükürlük, gələcəklə bağlı hansı mənfi hal yaradır şeytan insanda, gələcəklə bağlı şeytan insanda məyusluq yaradır. Allah istəmir ki, biz məyus olaq. Biz tez məyus oluruq, Allah bunu istəmir. Allah bizi yaradıb, bilir ki, bizdə hansı hallar var, hamıdan yaxşı bunu bilir və bizim məyus olmağımızı istəmir. Fussilət surəsində buyurur ki, La yəs'amul insan min duail xeyr. Buyurur, insan öz mənfəətini istəməkdən yorulmur. Bir şey istədisə, yapışır onu istəməyə. Və in məssəhu şər fəyyəusun qənud. Amma elə ki, insana bir ziyan toxundu, dərhal məyus və ümidsizdir. Elə ki, bir ziyan gəldi, bir problem çıxdı, üzünə baxırsan, görürsən ki, üz ifadəsi dəyişdi, məyusluq tökülür üzündən. Bu, insanın ən böyük xəstəliklərindən, ən ciddi mənfi hallarından biridir. İnsan belə dəymə düşərdi. Bir şey verirsən, dərhal sevinir. Bir balaca çətinliyə düşən kimi dərhal məyus olur. Allah gileylənir bizim bu hallarımızdan, biz insanların.